Salam hörmətli dostlar. İkinci dəfə cəhd edirik bu qaydasız yanda bu gün müzakirələrimizə başlayaq. Təəssüf ki, bayaq problemlər yarandı. Emil bəyin Facebook profilinə müdaxilələrə cəhd olundu. Ona görə qaydasız yayım yarımçıq kəsdik. Hal-hazırda qaydasız yayımda Azərbaycan Xalq Qəbəzi Partiyasının mətbuat xidmətinin rəhbəri, Fransada mühacirət həyatı yaşayan Natiq Ədilovdur. Biz Natiq bəylə 31 mart mitingini müzakirə edəcəyik. Yəni bu mitingə nə üçün qatılmaq lazımdır və mitingdə hazırlıq səviyyəsi nə yerdədir və hakimiyyətin bu mitingə qarşı apardığı propagandanı, təbliğatı, maşınını müzakirə edəcəyik və xalq bu etirazlara nə üçün getməlidir və bu etirazlar effektlidirmi mövzusunda diskussiyamız olacaq. Suallarınız olsa istənilən zaman həm mənə, həm Natiq Ədilova verə bilərsiniz və xahiş edirəm maksimum paylaşın ki, daha çox insan bizim bu diskussiyaya tamaşa edə bilsin. Buyurun, Natiq, istəyirəm sözü sənə verəm. Yəni, bu 31 mart mitingi ilə bağlı sən də öz fikirlərini bildirəsən. Salam Səid, səni və bizi izləyən dostların hamısını xoş gördük. Bu çox əhəmiyyətli bir məsələdir. 31 martda Azərbaycan müxalifəti növbəti mitingini elan edib. Mitingin tələbləri nədən ibarətdir? Əvvəlcə o barədə qısa deyim ki, Azərbaycanda artıq hər kəs bilir ki, İlham Əliyev növbədən kənar bir saxta seçkilər elan elədi və eyni zamanda bu seçkilər o şəraitdə keçirilir ki, Azərbaycanda 160-dan artıq siyasi məhbus var və bununla bərabər Azərbaycan vətəndaşların ağır ictimai siyasi şərtlər altında yaşayırlar. İşsizlik tüğyan eləyir, inflyasiya tüğyan eləyir, insanlar bank kreditləri altında talan olurlar və bu mitinglər sadaladığı məsələlərə etirazdır. Yəni, Azərbaycan müxalifəti ölkədə sülalə hakimiyyətinin növbəti dəfə yaradılması cəhdinə etirazı vacib bilir. Eyni zamanda siyasi məhbusların əqidələrinə görə azadlıqdan məhrum edilməsinə etiraz edir. Onların dərhal azadlığa buraxılmasını istəyir və ümumiyyətlə tələb olunur ki, Azərbaycanda şərtlər, siyasi şərtlər yumşalınsın. Bu, kifayət qədər rasional, ağlabatan, məntiqli tələblərdir. Ola bilər ki, indi Azərbaycanda axı çox adam siyasətlə maraqlanmır. Çox adam üçün ölkədə kiminsə prezident olması əhəmiyyət daşımır. Onun üçün fərqi yoxdur. Bugün prezident İlham Əliyev olacaq, Səid olacaq, Natiq olacaq. Və yaxud da o adamlar var ki, düşünə bilər ki, siyasi məhbusların mənə nə aidiyyəti var? Mənim qardaşım deyil, əmim oğlu deyil, atam deyil. Amma bu insanlar düşünməlidir ki, məsələ həm də ən sıravi Azərbaycanlıya aiddir. Yəni, bu miting ən sıravi Azərbaycanlının hüquqlarının bərpası üçün keçirilir. Çünki ölkədə avtoritar rejim güclənəcəksə, İlham Əliyev bu gedişatın yenə davam elətdirəcəksə, ən sadə Azərbaycanlı evində rahat yaşaya bilməyəcək. Necə ki, bu gündə yaşamır, amma sabahları onun hələ daha möhkəmlənmiş formada olacaq Azərbaycan hakimiyyətinin. Necə ki, bu günləri istədikləri adamların gəlirlər, evlərini sürdürlər, bizneslərinə əl qoyurlar, istədikləri adamı şərliyib həbsə ata bilirlərsə, belə bir şəraitdə heç kim toxunulmaz deyil, heç kim öz həyatın qarantili saya bilməz. Ona görə Azərbaycan müxalifəti hesab edir ki, Azərbaycanda qanuni, hüququn aliliyin təmin edildiyi bir cəmiyyət, dövlət yaratılmalıdır. Onu isə Azərbaycan hakimiyyəti öz başına yaratmayacaq. Vətəndaşlarımız gərək bu işdə zəhmət qoyalar, əmək qoyalar. Yəni, heç kim fikirləşməsin ki, bu ancaq müxalifətin, 5-10 nəfərliyi müxalifətin, insanların boynuna yazılan işdir. Bugün Azərbaycanın qərbindən tutmuş şərqinə qədər, şimalından tutmuş cənubuna qədər hər kəs bu məsələdə özün məsul bilməsə, özün cavabdeh bilməsə, bizə nicat yoxdur. Biz çox qısa bir müddətdə Əfqanistandan da, nə bilim, Afrikanın geridə qalmış ölkələrindən də çətin və acınacaqlı vəziyyətə düşə bilərik. Bax, miting bunlar üçün keçirilir. Yəni, Natiq, bir Venezuela nümunəsi də vardı. Yəni, oradakı hiperinflasiyaya baxaq, oradakı qiymətlərə baxaq artıq. Yəni, o əmək haqqı orada Venezuela pulunu dollara çevirəndə artıq aylıq əmək haqqı 6 dollar civarındadır. Yəni, bizim də yəni, sabah Venezuela gününə düşməmək üçün indiki dövrdə mübarizə aparmalıyıq. Düzdür, xeyli illər itirmişik. Yəni, mən düşünürəm ki, bu mübarizəni çoxdan aparılmalıdır. Əliyev rejimini çoxdan tarixin arxivinə göndərmək lazım idi. Amma indi də gec deyil. Yəni, indi də gec deyil. Yəni, növbəti 7 ili bu
Bu adamlara bağışlamaq olmaz. Bunun fəsadları ağır ola bilər. Baxaq Rusiya. Məsələn, Rusiyada indi bir yanğın oldu, faciə oldu. Yəni o yanğına, o faciəyə Rus hakimiyyətinin reaksiyasına baxaq. Yəni bu cür yanğınlar, bu cür faciələr Azərbaycanda da test olub. Belə bu yaxınlarda o narkoloji dispanserdə olan yanğına baxaq. Putin məsəl üçün adam 72% ilə bir neçə gün öncə prezident özünü seçdirib 72% ilə. Amma gedir ora əkilir qoyur, yanında bir xalq nümayəndəsi yoxdur. Bir xalq nümayəndəsi ilə görüşmür. Bu 72% səs toplayan lider belə olmur. İndi sabah İlham Əliyev seçkiləri saxtalaşdıracaq. O bəlkə də özündə Putinlə də çox xal yazdırdı, səs yazdırdı. 90% elə olacaq. Metro gələcək. Bəli, 90% yazdıracaq özünə. Amma baxırsan ki, adam çıxır, hal-hazırda heç ictimai televiziyada nə kanaldır, orada heç çıxıb debatlarda iştirak eləmir adam. Yəni bir özü çıxsın bir xalqa, bir nə bilim. Səncə bu nədəndir? Yəni İlham Əliyev qorxur xalqın qarşısına çıxmağa, özünü hazırlıqlı bilmir, natiq, yoxsa bu adam paranoikdir, yoxsa bu adam xalqı saymır. Yəni mən sadəcə düşünürəm ki, yəni bu adamın psixoloji portretini özüm üçün müəyyənləşdirmək istəyirəm. Yəni bu adamın problemi nədir? Bu adam yəni nədən qorxur? Niyə çıxmır? Bu hesabat niyə vermir? Yoxsa deməyə sözü yoxdur. Sən nə düşünürsən? Mən çox təəssüf ki, psixoloq olmadığıma görə onun psixoloji portretini yaza bilməyəcəm, amma bizim 100% gördüyümüz, bildiyimiz İlham Əliyevlə bağlı məsələlər var. Bu da ondan ibarətdir ki, İlham Əliyev qətiyyən siyasi lider deyil. Qətiyyən siyasi keyfiyyətləri yüksək olan, peşəkar bazarlı olan insan deyil. Və bunu mən nəyə görə deyirəm? İlham Əliyevin indi haradasa 63 yoxsa 61 təvəllüddür, bir xeylə yaşı var. Biz onun bioqrafiyasına baxsaq, Səid, onun atasından kənarda heç bir uğuru olmayıb. Yəni onun bioqrafiyasında uğur kimi keçən, halbuki onlar heç bir uğur deyil. Məsələlər hamısı atasının imzası ilə bağlıdır. Nədir o? İlham Əliyev deputat olub. Kimin sayəsində olub? Heydər Əliyevin sayəsində. Yəni imzası ilə, dəstəyi ilə. İlham Əliyev neft şirkətinin birinci vitse prezidenti olub. Kimə görə? Atasının təyinatı ilə, atasının imzası ilə. İlham Əliyev eyni zamanda Milli Olimpiya Komitəsinin sədri olub, prezidenti olub. İndi də deyəsən prezidentidir. Kimin sayəsində? Atasının sayəsində. İlham Əliyev Yeni Azərbaycan Partiyasının birinci mavini, sonra da sədri olub, yenə də atasının sayəsində. Yəni, bu adamın bioqrafiyasına biz baxanda görürük ki, bu adamın şəxsi təşəbbüsü ilə, xarizması ilə əldə eləcəyi heç bir hadisə, heç bir uğurlu məsələ yoxdur. Bu adam müəllim olub, yəni atası gedib onun yerinə dərs keçən deyil, gözü keçirdi. Amma bizim bir dənə onun tələbəsini tanımırıq ki, çıxıb desin ki, İlham Əliyev çox peşəkar, çox belə bacarıqlı müəllim idi, olmayıb. İlham Əliyev biznesmen olub, yəni 90 Azərbaycanda müharibə gedən, qırğın qiyamət gedən vaxtlarda o Moskvada bizneslə məşğul olub. Amma İlham Əliyevin uğurlu biznesmen olduğunda demirlər. Hamı əksinə deyirlər ki, çox eşitmişik ki, onun işi gücü ancaq maya batırmaq olur. Yəni, bankrot eləyib biznesin. Yəni, belə bir adam təbii ki, müxalifətlə debata çıxa bilməz, polemikalara çıxa bilməz. Axı, siyasi debatlar çox yüksək hazırlıq tələb edir, peşəkarlıq tələb edir. Bir baza olmalıdır, siyasi təfəkkür olmalıdır. O da İlham Əliyev ondan məhrumdur və sən istəyirsən, arzulayırsan ki, o gəlib apenentləri ilə, siyasi apenentləri ilə tərəf müqabil olsun. Axı bu, nəyin ki siyasi apenentləri ilə, bu öz tabiliyində olan səyid jurnalistlərlə müsahibə eləyə bilmir. Yəni, öz jurnalistlərinin qarşısına çıxa bilmir ki, ona birdən elə sual verərlər ki, onun qarşısında aciz qala bilər. Yəni, belə bir insan Azərbaycana çox təəssüf ki, rəhbərlik eləyib və mən sənə deyim ki, bu rejim gedəcək və gələcək nəsillər həm dəhşətə gələcəklər ki, bu tayfa, bu sülalə bizim Azərbaycanların başına nə oyun gətirib. Eyni zamanda bizə də hiddətlənəcəklər ki, necə olub ki, bir qrup savadsız, istedadsız, qabiliyyətsiz bir qövüm Azərbaycanı 20 il, 25 il belə idarə eləyib, belə özünə tabi eləyib. Düz deyirsən, mən də sən razıyam, Natiq. Amma mən İlham Əliyev, yəni məsələsini, yəni İlham Əliyev özünü aydın oldu, amma o ətrafındakılar da yəni özündən yaxşı vəziyyətdə deyil. Məsələn, Əli Həsanova baxaq, adam İlham Əliyevin köməkçisidir də, yəni nə bilim, mətbuatla işləyir, nə əlaqələr qurur, nə eləyir. Adamın Facebook səhifəsində baxıram, yəni o boyda yəni vəzifəsi olan bir insanın
bu dərəcədə qeyri-ciddi bir Facebook səhifəsinin olması, yəni adamda yəni sadəcə təəssüf doğururdu. Yəni adamın sosial statusuna, nə bilim, vəzifəsinə baxırsan və sonra da girirsən, baxırsan bunun Facebook səhifəsinə, 3-4 qəpiyə aldıqları jurnalistlərə yazdırdıqları məqalələri part-part paylaşır bu adam. Hətta bu gün, yəni Ukraynada Azərbaycan hakimiyyətinin girovuna çevrilmiş Fikrət Hüseyninin Facebook səhifəsi, yəni bir hansısa bir dünya siyasi liderinin Facebook səhifəsi kimi idarə olunur. İngilisində məqalələr, nə bilim, siyasətçilər, səfirlər, şəhrlər yazırlar, amma Əli Həsənovun Facebook səhifəsinə girirsən, Taleh Şahzuvarlı adlı bir dənə jurnalistin məqaləsini paylaşır. Təsəvvür elə ki, Donald Trump və yaxud da ki, nə bilim, Ağ Ev administrasiyasında hansısa bir mətbuat katibi, nə bilim, Sanders xanımı götürək, öz Facebook səhifəsində hansısa bulvar qəzetinin əməkdaşının yazdığı məqaləni paylaşır. Yəni, bu adamlar artıq trolluğu da, bu Əli Həsənov da trollbaşı demək olar da, yəni sən mənlə yəqin ki, razısan ki, bu trollara da rəhbərlik edən Əli Həsənov. Mənəvi atasıdır. Mənəvi atası, trollbaşı Əli Həsənov, yəni bu artıq trolluğu prezident administrasiyası səviyyəsində, prezidentin köməkçisi səviyyəsində aparırlar. Bu gün Azərbaycanda, yəni bu seçkilərlə bağlı siyasi debata gəlib çıxan kimdir? Əli Əhmədov. Bu Əli Əhmədov, mən Əli Əhmədovun yerinə olsaydım, o gözəl bayramlı ilə bir debatı var idi. O debatdan sonra ümumiyyətlə debatlara qatılmazdım, bir xəcalət hissi keçirərdim. Gözəl bayramlı onu 2 qəpli eləyib vurmuşdu divara, yəni o gözəl xanıma cavab da verəməmişdilər. İndi onların da cavabı gözəl xanımı həbs eləməklə oldu da. Yəni Azərbaycan hakimiyyətinin cılız, belə deyək, represiya metodlarından biridir. Onlar öz siyasi oponentləri ilə siyasi oponentlik eləyə bilmirlər və onları belə kriminal ünsürlər kimi, kriminal metodlarla, keçmiş Sovetlər Birliyindən, yəni nə bilim, kommunizm dövründən qalma metodlarla, yəni şərliyib həbsxanalara atmaqla mübarizə aparırlar bu adamlar. Bu adamlar çox cılız adamlardır, həqiqətən cılız adamlardır. Sadəcə insan xəcalət çəkir ki, belə bir adamlar bu gün Azərbaycan Respublikasında hakim vəzifələrdə, istər prezident aparatı olsun, istər nazirlər kabineti olsun, istər Milli Məclisə baxaq. Bu gün Hadir Əcəbli, o Hadir Əcəbli ki, bu adam çıxışlarında elə qeyri-ciddi fikirlər səsləndirir ki, inan mənim, nə bilim, bəlkə də Uruguayda, nə bilim, Paraguayda belə bir deputat, belə qeyri-ciddi fikir səslənsə, onu kartofla, nə bilim, kartofla yumurta ilə vur, atəşini tutarlar. Yəni xalq özü istefa verib çıxıb gedər, oturar, nə bilim, fermasında qoyunun otarar, çobanlığını eləyər. Hadir Əcəbli indi çıxıb deyir ki, Azərbaycanda sosial medianın, nə bilim, şəbəkələri bağlamaq lazımdır. Bu hakim, səncə bu hakimiyyətin acizliyi deyilmi? Yəni bu adamlar etiraf eləyirlər ki, bu adamların illərlə, nə bilim, milyonlarla xərclədiyi, nə bilim, satın aldığı jurnalistlər, Eynullah Fətullayevlər, nə bilim, Rauf Arifoğullar, nə bilim, digərləri, yəni bunlar artıq bunların qiyməti bir qəpik deyil. Yəni bunlara bu qədər maya xərclədilər, bu qədər satın aldılar. İndi nə bilim, bütün kanalları əlinə aldılar. Nə bilim, Azərbaycanda bütün kanallar Əliyevlərə məxsusdur. Hələ utanmaz-utanmaz yeni bir kanaldır, köhnə bir trolu da gətirdilər. Mirşahin adlı köhnə bir trolu gətirdilər, ona bir dənə kanal açdılar, verdilər ki, güya bu indi bir informasiya savaşında öncüllük əldə etsinlər. Amma bu adamlar adi bir sosial medianın əlində aciz qalıblar. Adi bir Facebook şəbəkə, Facebooka bir ucuzlar. Yəni bu boyda informasiya resursları, bu qədər maliyyə resursları əllərində cəmləşə-cəmləşə heç nə olmayan, yəni Facebookdakı siyasətçilərə, yəni belə deyək, Facebookda xaricdən çıxan bloqerlərə ucuzlar. Yəni bu Facebook-un bağlanması ilə, sosial mediasının bağlanması ilə olan çağırışlar bu məğlubiyyətin etirafıdır mı səncə? Sən necə düşünürsən? Səid, mənim fikrim ondan ibarətdir ki, sənin bu suala cavab olaraq, burada iki dənə faktor var. Birinci, doğrudan da Azərbaycanın siyasi elitasında oturan adamların intellekt problemi var. Onların çoxu primitiv insanlardır, primitiv düşüncə sahibləridir, dərin təhlil qabiliyyəti, dünya görüşləri olmayan adamlardır. Birinci, bu məqam var. İkincisi, məqam ondan ibarətdir ki, bunlar hətta intellektual olsalar belə, həqiqəti təmsil eləmədiklərinə görə, nahaq danışdıqlarına görə, zülümkarlıq elədiklərinə görə, aciz vəziyyətdədirlər. Axı, sən indi deyirsən ki, bloqerlərin, müxalifətin heç nəyi yoxdur. Bəli, fiziki mənada heç nəyi yoxdur, amma müxalifətdə olan ən güclü silah hökumətdə yoxdur və hökumət, hakimiyyət onun həsrətini çəkir. O da həqiqətdir. Həqiqəti deyən adamdan güclü heç nə ola bilməz. Və burada Əli Həsənov da, İlham Əliyev də çox sayda onların satın aldığı istedadlı insanlar var. Onların satın aldığı QHT rəhbərləri, jurnalistlər və yaxud da partiya üzvləri, heç də hamısı tupoylar deyil. Onlar çox istedadlı adamları alıb, amma təbiətin, həyatın qanunu bilirsən nədir, Səyid? Məsələn, mən bu çaşqanı alıramsa,
satıcıdan, satandan. Bu elə mənim üçün o satanda hansı qiymətliyidirsə, məndə də o qiymətin qoruyub saxlayır. Amma insan belədir ki, o satılırsa, satıldığı anda qiymətdən düşür. Yəni insan, satılan insan öz dəyərin, öz qiymətin qoruya bilmir. Və onlar da hələ bunu dərk eləyə bilmirlər. Çox yaxşı qələmi, çox yaxşı istedadı, savadı olan adamı milyonlarla pul verib alırlar, amma adam o tərəfə adlayan kimi gedib düşür zirzəminin dibinə. Olur səviyyəsiz, qanacaqsız, belə deyək, aciz bir insan. Və bu da əslində həyatın bir amansız və yaxşı qanunudur ki, satqınları, yaramazları, alçaqları bu şəkildə cəzalandırır ki, əgər sənin durduğun yer, dayandığın mövqe, müdafiə elədiyin dəyərlər, xalqın, insanların, millətin ziyanlatsa, sən ağzından dür də töksün, qələmindən ən gözəl cümlələri də yazsın, qiymət ala bilməyəcəksən. Yəni daha doğrusu alacaqsan, amma aldığın qiymət 2 olacaq, qeyri kafi olacaq. Razıyam senden. Natiq bu meselede razıyam. Ben Və hey, Seyid, bunlar bu dediklərimi bu tamaşaçıları yorumlamadan ötürü, bu bizim sənin də dediklərin, mənim də dediklərim ona əsas verir ki, Azərbaycan xalqı, bizi izləyənlər müxalifətin 31 Mart'a təyin etdiyi mitingə biganə qalmasınlar. Əziz tamaşaçılar, bizi izləyənlər, tam əmin ola bilərsiniz ki, Azərbaycan hakimiyyəti siz düşündüyünüzdən də dəhşətli dərəcədə maxinatır, saxtakar, xalqın mənafeyinə zidd insanlardan ibarətdir. Ola bilər ki, siz prezident aparatında, nazirlər kabinetində oturan adamları tanımayasınız və deyəsiniz ki, Natiq Səid onları şərriyir, onlara böhtan atır. Amma sizin imkanınız var ki, öz məhəllənizdə, öz rayonunuzda, öz kəndinizdə irəli çəkilən adamlara baxın. Görəcəksiniz ki, sizin aranızda ən qabiliyyətsiz, ən yalancı, ən saxtakar, ən müftəxor adamı götürüb qabağa çəkirlər. Bu da ondan irəli gəlir ki, Azərbaycan hakimiyyətinin mahiyyəti bax bu cürdür. Və bu mahiyyəti dəyişmək ancaq özümüzdən asılıdır. Bəli, xaricdə, qərbdə idealist insanlar, yazarlar, siyasətçilər var. Onlar Azərbaycan xalqının apardığı mübarizəyə dəstək verir. Məqalələr yazır, yazacaqlar, bəyanatlar verəcəklər. Amma o bəyanatların, o yazıların heç biri Azərbaycan xalqının meydanda göstərəcəyi qətiyyətdən, mövqeydən, belə deyək, hayqırtıdan uca və təsirli olmayacaq. Və bunu gərək bizim hər birimiz nəzərə alaq. Haqlısan. Əbədi diktaturalar olmur. Bugün de Təbii. Azərbaycan olduğu məsələn regiona baxaq. Bu İlham Əliyevin ətrafında olan halqa daralır. Bugün İlham Əliyevin mənəvi atası olan, nə bilim, qardaşı olan, dostu olan Vladimir Putin artıq ətrafı onu devirmək haqqında düşünür. Bugün Putin'in özünə qarşı olan sanksiyalar. Adam den, yəni bu həqiqətən o şəkillərə baxdım. 72% ilə seçilən bir lider gedir, əkli qoyur, yanında heç bir adam da yoxdur. Yəni bütün bu diktatorlar bunu göz önünə almalıdırlar. Yəni bunlar, yəni əbədi diktaturalar olmur. Artıq dünya, yəni Səid, ötən Səid, hətta mən bu məsələni müzakirə eləməyi öz auditoriyamız üçün artıq bilirəm. Yəni heç kimin şübhəsi olmamalıdır ki, bu tiranlığın, diktaturanın əbədi deyən bir şeyi yoxdur. Onlar mütləq devrilir. Özü də acınacaqlı formada və ən böyük əzabı onları o rejimi təmsil edən adamlar Yo, çəkir. Natik. Sadəcə Qorxanlar var da, qorxanlar var. Yəni onlara görə, yəni bu insanlar, yəni bu qorxub bu gün mitinqə getməyənlər, çəkinənlər, yəni bu insanlar üçün anlatmağa çalışırıq ki, yəni qorxmağa dəyməz. Bu hakimiyyətləri də güclü, bu rejimləri də güclü eləyən insanların qorxaqlığıdır. Yəni nədənsə ehtiyatlanmağıdır. Yəni Bəli, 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 bəli. Mən məsələn məhz onu deyirəm ki, biz nə qədər qorxacaqsa, yersiz yerə xoflanacaqsa vəziyyət o qədər çətin olacaq. Mən həmişə bu sözü deyirəm. Suriyada 40 il fövqəladə hal vəziyyəti oldu. 40 il bir dənə miting keçirilmədi. Fövqəladə halın nə olduğunu Azərbaycan xalqı bilir. Biz də fövqəladə hal vəziyyətini yaşamışıq. Misir bir dənə mitinglər keçirilmədi. Bir dənə müxalif sözü deyən insanlara imkan verilmədi. İraq o cür, Liviya o cür. Və bir gün o cəmiyyət partladı. Axı təbiətin qanunudur, bu etirazı bir yerə qədər boğa bilərsən, bir gün partlayacaq. İndi Azərbaycan hakimiyyətinin yuxarısında oturan insanlar əgər bir azca düşünmə qabiliyyətləri qalıblarsa, elə müxalifəti yox, özləri fikirləşərək bu mitinglərə şərait yaratmalılar. İmkan verməlidirlər ki, insanlar etirazların dinc şəkildə dilə gətirsinlər. Yoxsa bu qədər sıxma boğmayla təcrübələr göstərir ki, məsələ çox pis yerə gedir. Və onların özləri də pis şəkildə cəzalanır. Ona görə
Heç nədən qorxmağa ehtiyac yoxdur və onu xüsusən düşünmək lazımdır ki, qorxduqca biz vəziyyətin daha pis, daha qorxulu hal almasına səbəb ola bilərik. Ona görə bu konstitusion bir hüququdur. Miting razılaşdırılıb. Polisin və digər hüquq mühafizə orqanlarının da borcudur ki, mitingin təhlükəsizliyini təmin eləsinlər və gəlib orada dinc şəkildə öz mövqeyini ifadə etməlidir insanlar. Təşkilatlanmalıdır, siyasi partiyalara qoşulmalıdır ki, güc, onda insan daha güclü olur. Tək insanın tək əldən səs çıxmır, belə deyirlər. Mən ona görə hər fürsətdə vətəndaşlarımıza çağırış eləyirəm ki, siyasi partiyalara qoşulsunlar. Siyasi partiyaları bəyənmirlərsə, özləri kiçik dərnəklər yaratsınlar, qruplar yaratsınlar. Amma hər hansı formada təşkilatlanmaq lazım. Çünki təşkilatlanma olmayanda mübarizə də körkaranə xarakter daşıyır və çox vaxtı da nəticəyə varmır. Təbii, yəni bu mübarizə də yəni sistemli olmalıdır, yəni koordinasiya olunmalıdır. Sanki yəni hələn yəni çox adam yəni fərqli-fərqli fikirlər irəli sürür. Yəni təbii ki, diktatorlarla mübarizədə vahid mübarizə metodu olmur. Kimsə, nə bilim, divarlara yazı yazmağı təklif eləyə bilər, kimsə etirazlara çıxmağı təklif eləyə bilər. Amma bu bütün bu mübarizə metodları koordinativ olmalıdır. Yəni insanlar bir-birindən koordinasiya etməlidirlər və yekun hədəfə vurmalıdır. Yəni son hədəfə vurmalıdır. Yoxsa mən də belə təəssürat yaranır ki, sadəcə mən bəzi adamları izləyirəm. Bəzi adamlar siyasi mübarizə ilə yox, siyasi mübarizənin imitasiyası ilə məşğuldurlar. Yəni bunlar sanki yəni özlərini qəhrəman kimi təqdim eləmək istəyirlər, yeni özlərindən metodlar kəşf edirlər. Mən də sadəcə, yəni mən bu adamların çıxışlarına baxıram, bu adamların yəni etdiklərinə baxıram. Bu adamların dedikləri ilə əməlləri üst-üstə düşmür. Yəni sanki yəni məsələn bunlar dururlar, elə şeylər, elə absurd fikirlər bəzən irəli sürürlər, nə bilim, başqa ölkələrin nümunəsinə baxırsan, yəni başqa ölkələrdə necə mübarizə aparırlar. Yəni artıq yəni Azərbaycanda siyasi mübarizənin önündə olan insanlar var da, yəni siyasi partiyalar var, yəni mübarizə aparan insanlar var. 5 ildir, 10 ildir, məsələn durub deyirlər ki, filan partiyanın sədri 15 ildir, üzr istəyirəm, 15 ildir, və yaxud 20 ildir, neçə ildir, nə bilim, partiya sədridir, nə bilim, ortada nəticə yoxdur. Bu, həmin bu məntiqlə yanaşsaq, onda belə çıxır ki, Nelson Mandela da, yəni Cənubi Afrikanın keçmiş lideri, yəni çoxları tanıyır. Nelson Mandela'nın kimliyini, yəni yəqin ki, bizim izləyənlərə tanıtmağa ehtiyac yoxdur, deməyə ehtiyac yoxdur. Yəni onda Nelson Mandela da yəni uğursuz adam olubdur. Neçə il yəni mübarizə aparıb, neçə il həbsdə olub, sonra gəldi Cənubi Afrikanın prezidenti oldu. Yəni məncə və yaxud bizim sevə-sevə adın hər dəfə zikr elədiyimiz Məhəmməd Əmin Rəsulzadə 1920-ci ildən dönənə qədər, 56-cı ilə qədər mübarizəsini apardı. Heç kim də ona uğursuz, mənasız yarlığın vurmağa cəsarəti göstərmədi. Yəni, mübarizənin təbiəti budur. Və mən burada bu məsələni açıq danışmaq istəyirəm ki, bəzi adamlar nəticə deyəndə çox bəsitdən gedirlər. Məsələni çox bəsitləşdirirlər. Bəli, biz nəticə deyəndə ancaq onu nəzərdə tuturuqsa ki, hakimiyyət dəyişməyib. Bu da bir iraddır. Amma nəticə bir dənə deyir, axı, çoxlu nəticələr var. Bu günləri ən böyük nəticə odur ki, bizim indi sənin Amerikada, mənim Fransada danışdığım kimi igidlərimiz, oğullarımız var ki, Azərbaycanda, Bakıda oturub bu şəkildə danışır. Bu nəticə deyil bəs. Axı bu cür danışığı Şimali Koreyada edə bilmirlər, Türkmənistanda edə bilmirlər, Özbəkistanda və digər Azərbaycan kimi qeyri-azad ölkələr var. Orada edə bilmirlər və bu nəticədir. Azərbaycan müxalifəti bütün tənqidləri onun üzərinə yıx, hesab eləyək ki, doğrudur. Amma Azərbaycan müxalifəti bu günləri toparlanıb meydanlara çıxa bilirsə, Azərbaycan müxalifətinin 100-dən çox siyasi məhbusu varsa, bu nəticə deyil. Yəni həm də bu nəticədir ki, biz imkan verməmişik Azərbaycanda mübariz insanlar, müxalifət imkan verməyib ki, Azərbaycanda tamamilə qəbrəstanlıq sükutu yaransın. Bəs o siyasi məhbuslarımız bizim nəticəsiz deyil. Bəli, hakimiyyət dəyişməyib. Bu çox ağır problemdir. Müxalifətin burada məsuliyyəti düşündüyü qədər böyüdür. Tutaq ki, müxalifət qabiliyyətsizdir. Bəs bu Azərbaycanın belə deyək, üzv olduğu Avropa Şurası var və onun gözəl konvensiyaları var. Avropa Məhkəməsinin gözəl prinsipləri var. Axı onlar da Azərbaycan hakimiyyəti ilə heç yaxşı hesablaşa bilmirlər. Çünki Avropa Şurasının ATƏT-in neçə dənə qətnaməsinin tələbin Azərbaycan hakimiyyəti yerinə yetirə bilmir. Bu o deməkdir ki, həmin təşkilatlar qabiliyyətsizdirlər, bacarıqsızdırlar. Sadəcə olaraq dərk eləmək lazımdır ki, Azərbaycana əlində kifayət qədər çox pul düşmüş birdən-birə, çox qabiliyyətsiz, mədəni, siyasi təfəkkürü aşağı olan
bir qövm rəhbərliyi ələ keçirdiyib və bütün dünya hələ ki bunun nazı ilə oynayır demir, demək istəmirəm. Amma çalışırlar ki, bunu ehtiyatlı formada islah eləsinlər. Təsəvvür edin ki, bir dəli zırrama əlində balta girib Louvre muzeyinin içərisinə və orada da milyonlu, milyardlı eksponatlar var. O dəli, o başı xarab psixopata üstünə qışqırmaq olmaz ki, onu çalışacaqsan ki, pişimlə, rahatlıqla oradan götürüb çölə atasan ki, eksponatları qırmasın. İndi nə qədər uğursuz müqayisə olsa da, Azərbaycan hakimiyyətdə belədir. Əlində çox güclü silah, yəni pul var və Azərbaycan xalqın bu pulun hesabına repressiya edir, amma bilmirəm bizim bəxtimizdən yoxsa bəxtsizliyimizdən artıq o pul da qutarır, devalvasiya uğrayıb, neftin də belə deyək, gəlirləri azalıb. Gəlirləri azalıb və Azərbaycan hakimiyyətdə buna görə pul müqabilində dünyada tutduğu o mafyoz dairələr, media və siyasi çevrələr artıq Azərbaycan hakimiyyətindən üz döndərir və belə bir şəraitdə xalqımızın azca toparlanıb qətiyyət göstərməyi kifayət eləyəcək ki, bu millətə, xalqa qan udduran bu qövm, bu gangster dəstəsi getsin artıq öz layiqi olduğu yerdə dursun. Burada Yusif Baba yazır, Natiq, oxuyuram onun yazdıqlarını, yəni, çünki onun yazdıqlarını da pesiz başqalarından deşidir, yazır ki, onun qaydaları dəyişilməlidir, bu mütləqdir yeni mübarizə metodları, modelləri yaranmalıdır. Yəni, bu yeni oyun qaydaları deyəndə ki, yəni, mən düşünmürəm ki, Azərbaycan müxalifətində söhbət səmimi mübarizə aparan insanlarda gedir. Götürən Milli Şura və yaxud da ki, səmimi mənim təmsil olduğumu dəstəklədiyimiz Azərbaycan Xalq Cəbhəsi Partiyası. Mən düşünürəm ki, Azərbaycan Xalq Cəbhəsi Partiyası, istər lideri və yaxud da Azərbaycan Xalq Cəbhəsi Partiyası kimsə, indiki rejimin, indiki, yəni, siyasi maşenliklərin, yəni nə bilim, Əli Həsənov kimi troll başlarının qoyduqları hansısa belə deyək də, oyun qaydaları ilə hərəkət edirlər. Yəni, əgər burada söhbət hansısa bir, yəni rejimin oyun qaydaları hərəkət olsaydı, bu qədər Azərbaycan Xalq Cəbhəsi Partiyasından bu qədər siyasi məhbus həbsdə olmazdı. Yəni, Əli Kərimlinin bir azadlı olan bir müavini yoxdur. Bütün müavinləri, müşavirlərin əsərəti ya həbsdədir, ya da ki, Natiq Ədilov kimi mühacirətdədir. Natiq Ədilovun da qardaşı həbsdədir, onun siyasi əqidəsinə görə. Yəni, sonra ittiham eləməsinlər ki, xaricdən oturub, bizdə biraz dəbə alıb deyirlər tez-tez xaricdə oturub ağıl öyrədir. Siz düzdür, bəzi oturub ağıl öyrədənlər var, bax, adamların keçmişini araşdırırsan, heç bir siyasi fəaliyyətləri də olmayıb Azərbaycanda. İndi az qala generallıq eləmək istəyirlər, Gürcüstan sərhədindən keçib Azərbaycanda inqilab eləmək iddiasında hətta düşünənlər də var. Amma normal, yəni burada, normal, həmişə. Ya olsun, yəni mən də etiraz eləmirəm, Natiq, amma sadəcə biraz bunu deyəndə, yəni insan öz əməllərində səmimi olmalı. Mən səmimiyyət tərəfdarıyam. Yəni ki, biz insanların söz azadlığını boğma fikrimiz yoxdur, amma yəni başqalarının tənqid eləyib, başqalarının nədəsə ittiham eləyib, sonra böyük pafoslu başından yekə çıxışlar eləmək də biraz mübarizənin səmimliyində şəxsən mən tərəfindən şübhə oyadır. Yəni insanların, yəni bu bəy də dediyi kimi, Yusif Baba bəyin də dediyi kimi, yəni təşəkkür edirəm. Yəni adam öz fikrini söylə. Yəni məncə burada müxalifət, siyasi müxalifət hansısa rejimin hansısa qoyduğu oyun qaydaları ilə əməl etmir. Sadəcə bu bugünkü reallıqla hesablaşır. Reallıq, bugünkü reallıq onu tələb eləyir ki, biz bugün gedib şeydə meydan adı nə idi Natiq? Məhsulda. Məhsul, üzr istəyirəm. Məhsul meydanında bugün mitingimizi eləyək. Yəni, bizim hal-hazırda etiraf eləyək ki, o böyük resursumuz yoxdur. Yəni, bu döyüş taktikasları var. Yəni, mən yenə bunu aparacağım, hərbiyə gələcəm. Yəni, bu hərbi resursları bu hərbi döyüşə getməmişdir. Bax, resursları dərk etmək lazımdır. Resurslar nə yerdədir? Yəni, sərf nəzər eləmək lazımdır. Bəli, bəli. Yəni, bizim resurslarımız bugün imkan verir ki, biz həmən bu məhsul stadionunda çıxaq, inqilab eləyək. Yəni, yenə primitiv bir misal edəcəm, sözü verəcəm sənə Natiq. Yəni, təsəvvür eləyək ki, biz hansısa bir əmələ çəkilməliyik, bir kəndi almalıyıq. Amma bu kəndi almaq üçün bizə artilleriya dəstəyi lazımdır və hal-hazırda bu artilleriya da bizim pozisiyadan hələ gəlib çatmayıb da. Yəni, bizə hələ o artilleriya dəstəyi yoxdur və yaxud da dron dəstəyi yoxdur. Biz o dron dəstəyi olmadan, artilleriya dəstəyi olmadan biz o kəndə girsək, böyük itkilər verə bilərik. Biz oturub onu gözləməliyik. Yəni, gözləmək ki, o tam dəstək olsun, o situasiya, yəni belə deyək, o şəraitə uyğun hərəkət etməliyik. Və bu gün də məhsul stadionu Azərbaycan müxalifətinin şəraitə
uyğun atdığı addımdırsə, hakimiyyətin cızdığı, inandırım sizə, Azərbaycan hakimiyyəti məhsul stadionda mitinqin keçirilməsində maraqlı deyil. Kimlərsə deyirsə ki, Azərbaycan hakimiyyəti məhsul stadionda Milli Şuranın mitinq keçirilməsində maraqlıdır, o adamlar kökündən yanılırlar. İlham Əliyevdən olsa bugün Azərbaycanda nəinki mitinq? Bugün Azərbaycanda ki, sosial şəbəkələrdə onun lehinə çıxış eləyən bir adam da olmaz. Bir status da yazılmaz. Sadəcə onlar bunu etməyə bu yəni məcburdular. Məhkumdular. Bəli, yəni bunun da səbəbləri var. Bunun səbəbləri insanlara aydınlatmaq lazımdır. O ki qaldı həmin bəy də ondan da öncə baxdım yazıb ki, təklifləriniz verin, nə etmək lazım. Təklif odur ki, təşkilatlanmaq lazımdır. Yəni regionlarda insanlara öz haqlarını anlatmaq lazımdır. İnsanlar mübarizə aparmadılar. Yəni biz demirik ki, kimsə əlində tüfəng alsın, getsin icra hakimiyyətindən, həm kimsə güllələsin və yaxud da balta alsın polis idarəsinə hücum eləsin. Amma gedib kiminsə qabağında əyilməsin. Yəni bu insanlar gedib icra başçısına ən azından etiraz etsinlər. Yəni o, yəni bilmirəm, regionlarda olan qanunsuzluqlarla bağlı. Yəni çəksinlər bunu kameralara, paylaşsınlar, özləri paylaşa bilmirlər. Paylaşan insanlara, yəni Azərbaycandakı ədalətsizlik bu gün ictimailəşməlidir. İnsanlar anlamalıdırlar. Bütün cəza törədən insanların ictimai qınağa çevrilməlidirlər. Yəni bu gün bütün bunlar olmalıdır. Yəni insanlar bilməlidirlər ki, bu cəzasızlıq şəraiti əbədi olmayacaq. Azərbaycan polisi bu gün Azərbaycan polisində bu gün cinayət törədən insanlar öz belə deyək etdiklərinə görə nə vaxtsa məsuliyyət daşıyacağını anlamadılar. Bu gün bir dənə videoya baxdım, çıxışa baxdım. Orada sual verirdilər ki, sorğu idi. Orada insanlara soruşurlar ki, debatlara baxırsınız mı? Orada bir müəllimə deyir ki, seçkilərə aktiv şəkildə hazırlaşırıq. Nə bilim, valideynlərlə söhbət aparırıq, uşaqlarla söhbət aparırıq. Mən başıma bu müəllimə özünü nə zənn eləyir? Yəni necə yəni aktiv sürət. Yəni müəllimənin funksiyası, bir müəllimin funksiyası o maaşı ona görə alır ki, insanlara təhsil versin. Müəllimin funksiyası valideynlərlə və yaxud da şagirdlərlə, seçkilərlə bağlı hansısa bir iş aparmaq deyil. Yəni bu absurd. Yəni insanlar öz hüquqlarını ilkin öncə anlamadılar. Anlamadılar ki, bu seçki saxtakarlığında iştirak etmək qeyri-ciddilikdir. Yəni bunun məsuliyyəti var. Bu cinayət məsuliyyətidir. İnsanların səslərini oğurlamaq cinayət məsuliyyətidir. Natiq sən nə düşünsən? Yəni doğrudanmı bu siyasi müxalifət hansısa bir hakimiyyətin cızdığı çərçivə daxilində hərəkət eləyir və yaxud da ki, oyun qayda hansısa bir oyun qaydaları var və bu qaydalar mütləq dəyişir. Səid bəy, birincisi biz oyun oynamırıq. Biz siyasət yürüdürük. Yəni siyasətə kim oyun kimi, özünə oyuncaq kimi baxırsa, o adamların problemidir. İkincisi məncə bu məsələni sadəlövcəsinə qiymətləndirir bəzi yoldaşlar. Paltologiya var, bizim gözümüzün qabağında təcrübə var və baxaq görək siyasi mübarizənin hansı yolları var. Birinci yolu, yəni hakimiyyət dəyişiminin yolu odur ki, seçkilər keçirilir, seçki nəticəsində kimsə qalib gəlir və yaxud da kimsə uduzur. Bu hüquq Azərbaycan xalqının əlindən alınır. Mənim yadımdadır ən azı 2006-cı ildə ABŞ Dövlət Departamentinin hesabatında keçir ki, Azərbaycan xalqının seçki yolu ilə hakimiyyəti dəyişmək, formalaşdırmaq imkanı hüququ əlindən alınır. Bu, təsbit olunmuş bir şeydir. Deməli, bu bizim günahımız deyil. Bu, müxalifətin günahı sayıla bilərmi ki, Bəzahir Pənahov seçkini saxtalaşdırır? Xeyr. İkinci yol nədir? İkinci yol, məsələn, Ümumdünya İnsan Haqları Bəyannaməsi yazır ki, insanların zülümkar, zalim hakimlərə qarşı insanların üsyan etmə hüququn, üsyan etmə riskini azaltmaqdan ötürü filan-filan hüquqlar bəyan edilir və buna dövlətlər əməl eləməlidir. O da nədir? İnsanların ləyaqətli həyatı təmin olunsun, söz azadlığı təmin olunsun, hüququn aliliyi. Yəni bizim dövlət daxil və bütün dövlətlər bu öhdəliyi boynuna götürüb ki, insanlar ləyaqlı şəkildə yaşaması üçün bu öhdəliklər həyata keçirilməlidir. O öhdəlikləri həyata keçirilməyəndə deməli insanların avtomatik üsyan eləmək hüququ ortaya gəlir. İndi gəldik çıxdıq məsələnin açıq, belə acı reallığına üzləşməyə. Qardaşlar, kim ki bu mübarizəni bəyənmirsə, bu yolu bəyənmirsə, onların qarşısında alternativ var, silahlı üsyan. Keçsinlər, eləsinlər, kimsə bacarırsa eləsin. Yəni bunu eləmək fikriniz yoxdursa, heç ağlınızdan keçirtmirsinizsə, özünüzə görə.
və rəva bilmirsiniz. Niyə görə Azərbaycan müxalifətin buna şantaj edirsiniz ki, sizin apardığınız mübarizə effektsizdir filandır, bəs məkandır. Azərbaycan müxalifəti dinc mübarizə yolunu tutur. Hesab edir ki, qanunların işləmədiyi halda, seçkinin saxtalaşdırdığı halda hələ bizim imkanımız var ki, o qanlı qadasız üsyanlardan kənar sistemi islahata, dəyişikliyə vadar eləyə bilək. O da nədir? Çox sayda insanın meydana çıxması. Səyid, o iradı tutan insanlar və bizim başqa o qıraqdan baxıb təəssüf eləyən Azərbaycanlılar nə vaxt meydanda 100 min oldular ki, biz də deyək ki, bu mübarizə effektsizdir. Bilirsən, bu işi biz yarıtmaya-yarıtmaya, gözdən salmaq istəyirik. Təsəvvür elə ki, bir yeməyi yeməmsən, dad deyirsən ki, o dadsızdır. Deyirlər ki, dadsızdır. Bir yoxla hələ o yeməyin tərkibin düz, qoş, bişir. Ondan dad ondan sonra dedi. Axı biz Azərbaycanlılar dinc şəkildə 100 min, 80 min meydana nə vaxt çıxdı? Öz əzmimizi göstərdik ki, sonra da deyək ki, bu yol effektsiz yoldur. Bu yol çox effektli yoldur. Bir çox ölkələrdə, böyrümüzdə ki, o Qafqaz ölkələrindən tut, başqa Avropa və qeyri-Avropa ölkələrinə qədər hamısından sınaqda çıxıb. O xalq ki, bir gün dinc şəkildə, hələ yalın, amma əzimli, inanlı, qürurlu şəkildə meydana çıxıb, qorxmadan öz haqqını tələb edəcəksə, həmin gün heydərizm, ilhamizm sisteminin beli qırılacaq və biz çox sivil şəkildə növbəti etapa keçəcək. Və 31 mart mitingi bu baxımdan imkanlı fürsətdir və mən insanlarımızı bu mitingə növbəti dəfə səsləyirəm. Kifayət qədər məncə çox danışdıq. Xüsusi bir sual olarsa cavablayaq. Sual yoxsa bir daha bizi izləyənlərdən xahiş edək ki, bu mitingi əllərindən gələn qədər təbliğ eləsinlər. Biz Azərbaycanlılar uzun müddət televiziyaları tənqid eləmişik ki, televiziyalar xalqın problemlərin dilə gətirməyib, gic-gic şoular veriblər, gic-gic yarışlar adamları çıxardıb danışdırıblar. Amma tali elə gətirib ki, indi bizim hərəmizin bir televiziyası var, Facebookumuz var. İndi hünərimizi göstərək, öz Facebookumuzda xalqın problemlərin dilə gətirək, xalqa çağırışlar eləyək ki, bu öz ölkəmizdə baş verən bu qanunsuzluğa, haqsızlığa, Allahsızlığa bicana qalmasınlar və bu neqativ proseslərə etiraz olaraq 31-də keçiriləcək mitingə özlərin, ətraflarını cəlb eləsinlər. Bu qədər. Natiq, çox sağ ol. Əlişan bəy yazıb ki, sualıma cavab verə bilmədiniz. Əlişan bəy, sizin sualınızı görmədim daha doğrusu. Ona görə üzrlü hesab elə. Əgər yəni tez yaza bilərsinizsə sualınızı, buyurun yazın, sualınıza cavab verək. Mən sizə razıyam, Natiq. Yəni, istənilən halda bu kütləvi aksiyalarda iştirak eləmək lazımdır. Yəni, bütün tarixi keçmişlərə baxsaq, yəni də digər avtoritar ölkələrin nümunəsinə baxsaq, bütün avtoritar ölkələr, yəni, xalqlar tərəfindən olan etirazlar nəticəsində demokratik hakimiyyətlərlə əvəzlənib. Yəni, burada başqa bir metod olmayıb. Bir dənə İraq nümunəsi var, orada da Amerika qoşunları gəlib, orada hakimiyyəti deviriblər. Yəni, və yaxud da ki, başqa Nikaraguada, Noriega hakimiyyətini götürək. Amma yəni, Azərbaycanda bu olan deyil. Yəni, biz oturum hansısa xaricdən hansısa qüvvəni gözləyə bilmərik və dəyişiklik Azərbaycanın daxilində başlayacaq. Kimsə də nə bilim, Xomeyni iddiasında olmasın, gəlib Gürcüstana azbizdan keçəcək. Yəni bu gün Azərbaycanda yəni kifayət qədər insanlar da var, liderlər də var. Liderlik iddiasında, yəni belə deyək, potensial da var, bacarıq olan insanlar da var. 150-dən çox siyasi məhbus var, onların hər biri liderdir. Yəni ona görə də yəni mübarizə aparmaq lazımdır. Mübarizə aparmaq lazımdır. Yəni 31 mart elə mübarizə aparmaq istiqamətində ən böyük addımdır. Yəni icazəli mitinqdir. Yəni bir o mitinq... ən risksiz, ən təhlükəsiz və ən gərəkli xalqımız, millətimiz və öz gələcəyimiz üçün həddən artıq önəmli bir hadisədir. Yəni mən hesab eləyirəm ki, bu günləri səhv bilirsən də Azərbaycanda çox təəssüf ki, vəziyyət o yerə gəlib çatıb ki, adamlara toy dəvətnaməsi verəndə adamlar gecə rahat yata bilmir ki, sabahları bu toya 50 evronu hardan, 50 manatı hardan tapıb atsınlar. Bu, hətta bu miting o toylardan da təhlükəsizdir, risksizdir. Yəni, çox rahatlıqla gəlib insanlarımız iştirak edə bilər, emosiyaların paylaşa bilərlər. Bilirsiniz, bu mitinglərin həm də bir belə deyək, mənəvi rahatlanma keyfiyyəti var. Biz indi hamımız mitinglərdə iştirak edəmişik. Bilirik ki, orada insan moralini, mənəvi olaraq necə refresh olur, necə təzələnir. Mübarizə insanların görəndə onlarla biz enerji mübadiləsi edirik.
və mitinqlər həm də bu baxımdan qiymətlidir ki, biz orada özümüzün tək olmadığını görürük. Başqa mübariz insanları görürük, əhvalımız düzəlir, gələcəyə inanımız artır. Yəni bu baxımdan da qiymətləndirmək lazımdır mitinqləri. Və Səid, bu çox maraqlı bir məqamdır. Mən bunu özümdən demirəm, oxuduğum kitablardan deyirəm. Sən diqqət eləmsənsə, hətta ən ağır şəraitdə, şərtlərdə yaşayan müxalifətçilər tək bizim ölkəmizə aiddir, bütün dünya aiddir. Digər vətəndaşlara baxanda daha çox yaşayırlar. Yəni, onlar intihar eləmirlər. Onlar məişət problemləri içərisində məhv olub getmirlər. Və sən düşün günə, bax, bizim nə qədər müxalifətçimiz, cəbhəçilərimiz var ki, həbs olunurlar, işgəncələr görürlər, polis onları təqib edir, işdən atırlar, illərlə bunlar işsiz qalırlar, amma biz bir dənə müxalifətçinin intihar elədiyini görməmişik hələ. Amma hətta hökumət belə deyək, orqanlarında çalışan insanlar var ki, və eləcə də sadə vətəndaşlar var ki, çox xırda məsələlərdə ilişib qalıb, özlərini də məhv edirlər yaxınlarında. Nəyə görə? Çünki müxalifətçi olmaq, mücadilə, mübarizə adamı olmaq hədəfləri böyütməkdir. Mübarizə aparan adam, dəyişikləri qarşısına qoyan adam heç vaxt xırda məişət məsələlərinə görə, xırda problemlərə, həyat problemlərinə görə pessimizmə qapılmır, özünü öldürmür, ruhdan düşmür. Və ona görə də mən insanlarımızı bu ölkəni bürüyən kəsafətdən, bu bədbinlikdən qurtarmaq üçün mübariz olmağa və müxalifətə qoşulmağa səsləyirəm. Qoşuluram sənin səsinə, Natiq. Həqiqətən, müxalifətə qoşulmaq lazımdır, aksiyalarda iştirak eləmək lazımdır. Yəni, hamı deyir ki, çıxış yolu görsədir, nə etmək lazımdır? Çıxış yolu da var, yolu da görsədirik, 31 mart mitinginə qatılmaq lazımdır, 31 mart mitingində iştirak etmək lazımdır. Yəni, icazəli mitingdir, yəni təhlükəsiz mitingdir. O, xaricdə olub mübarizə ilə bağlı ekspertli elinlər demək istəyirəm ki, yəni Azərbaycana gedə bilmirlər, yəni mən də gedəmirəm, viza vermirlər. Amma üçün gedərdim, gəlib 31 mart mitingində də iştirak eləyərdim, yəni pulundan çəkərdim, yəni bileti alardım, böyük müəmmiyyətlə gəlib iştirak eləyərdim. Amma hal-hazırda Venezuelada da seçkilər olacaq, mən onlara təklif edirəm, getsinlər Venezuelada mübarizə, orada xalqın apardığı mübarizə, Gürcistana gəlib oradan Azərbaycana keçməyə gözləmək lazım deyil. Venezuela xalqına dəstək versinlər. Yəni mən o bir ay əvvəl orada idim, orada insanların necə mübarizə apardığını şahid oldum. Yəni insan, yəni yerində olub insanların mübarizə aparmağını öz gözünlə görmək lazımdır. Kompüterin arxasından oturub kimlərəsə məsləhət vermək asan ola bilər. Yəni amma yəni dəstək ən çətini dəstək verməkdir. Yəni dəstək vermək lazımdır bu aksiyalara. Ki, ola bilsin ki, fikirlərimiz üstə düşməsin. Ola bilsin hansısa ideoloji düşüncələrimiz üstünə düşməsin, amma istənilən halda, yəni bizim hədəfimiz birdir, bizim hədəfimiz, əgər səmimi mübarizədən söhbət gəlirsə, bizim hədəfimiz Azərbaycanda demokratiyanın, konstitusiyanın, insan haqlarının bərqərar olunmasıdır və bu yola gedən yol da etirazlardan keçir, xalq etirazlarından keçir, İlham Əliyev hakimiyyətinin hakimiyyətdən getməsindən keçir, Azərbaycan xalqının konstitusiyasının bərpasından keçir və demokratik hakimiyyətin seçilməsindən gedir. Bu yolda hamını 31 mart mitinqi səsləyirəm. Kimlərsə də bizi tənqid edirsə, yəni burada deyirlər ki, iki sözü dalbadal danışarmış. Biz mən altı dilə danışıram. Amma ola bilsin Əli Həsənov Azərbaycanda düzəməli danışan bir. Mən də o bizi bəyənməyən hakimiyyətdəki adamları demək istəyirəm. Açın Facebook kanalımızı, Əli Həsənovu baxın, nə bilim, başqalarına baxın. Onlar da çıxsınlar canını yayma, bir xalqa məruzə versinlər, etdikləri haqqında danışsınlar. Əli Həsənovun Facebook səhifəsi Bulvar qəzeti səviyyəsindədir. Yəni, heç olmasa bizi intiham eləyəndə, yəni sizə kimlər rəhbərliyə edir, onların səviyyəsinə baxın. Əhəd Əbiyevə baxın, nə bilim, Artur Rəsulzadəyə baxın, üzündən adamın üzünə, üzündən bir kağız oxuya bilməyən adamlara baxın. Mən şəxsən o adamlara baxın, mən o adamları heç, nə bilim, özümə rəhbər kimi hesab etmirəm. Amma yenə də özümü təhqir olunmuş hesab edirəm ki, belə bir şərəfsiz... Bu qədər araya şey ehtiyac yoxdur. Yox, sadəcə, yəni belə deyirlər, Natiq, sadəcə bu adamların cavabı verilməlidir. Yəni, bu adamların qabağından qaçmaq olmaz, bu adamların cavabı verilməlidir. Hələ ki, sözlə verilir, amma zamanı gələcək... Azərbaycan Konstitusiyasının qarşısında cavab verəcəklər, Azərbaycan Cinayət Məcəlləsi ilə cavab verəcəklər. Lazım gələrsə Haqa məhkəməsindən ki, Miloševiç hakimiyyəti cavab verdi, bunlar da o cavabı verəcəklər. Yəni... Məncə məsələni də bu qədər dramatikləşdirməyək, yekunlaşdıraq insanlarımızı optimist avqatda 31 mart mitingi saat məhsul stadionunda keçiriləcək müxalifətin ümumxalq mitinginə dəvət edək və sağolmaşaq. Bəli, mən sənə razıyam, Natiq. Son sözün yoxsa yekunlaşdıraq. Mitingdə iştirak eləmək lazımdır. Etiraz etmək lazımdır.
Çox sağ olun, Sağ ol, minnətdaram sizə. sağ ol.